Cəlləbatda qadın qayna tərəfindən qətli yetirilib. Sərxanlı kənd sakini Mehdi Həsənov qardaşı evinə gələrək gəlinləri Südabə Həsənova ilə mübahisə edib, o üzərindəki bıçaqla qadının ürək nahiyəsinə xəsarətlər yetirərək hadisə yerindən qaçıb. Südabə Həsənova xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Mərhumun yaxınlarının sözlərinə görə içki düşkünü olan Mehdi Həsənov tez-tez qardaşının evinə gələrək onların evdən çıxmasını tələb edib. Piyon geldi, kıracağım, öldüreceğim, böyle eləyəcəyəm. Ben de iki tane oğlum var, onları çıxartdım, kaçırttım, dedim, bu gedər bıçak götürer, sizi vurar. Maşınla gələndən sonra bu yoldaşım dedi ki, sən git, səni vurub eləyər də, bıçaqlayar. Mən keçdim evin arkasına, evin arkasına mən keçən kimi, mən gördüm, qığıltı zat səsi geldi. Mən onda gördüm, bu maşına mindi, qaçdı. Mənim belə evə gəlib, belə girməyim, gördüm, bu uzanıb yerə.